Allah ha niyaynanmalıyıq. Əvvəla sual verilsə ki, Allahın varlığına maddi dəlil axtarmaq doğrudurmu? Yəni ateistlərin, materialistlərin iddia etdiyi kimi, gözümüzlə gördüyümüzə inanırıq, gözümüzlə görmədiyimizə inanmırıq deyə ucuz və ağlısız bir düşüncə tərzi doğrudurmu? Cavab belə olacaq ki, xeyr. Çünki dinin cavabı belədir ki, Allah bizə bu dünyada özünü göstərmək istəməmişdir. Əgər Allah bizi sınaqdan keçirmək üçün özünü göstərmək istəməmişdirsə, onda onun varlığına maddi dəlillər axtarmaq doğru deyil. Bu zaman dəlilin digər növlərinə baxmaq lazımdır. Fitri, hissi, şər'i və elmi dəlillər kimi. Maddi dəlil gözlə görməklə olduğu üçün ateistlər yalnız dəlilin maddi növünə inanır və dəlilin digər növlərini bu məsələdə inkar edirlər. Baxmayaraq ki, bu məsələdə ancaq maddi dəlillə inanacaqlarını deyirlər amma başqa məsələlərdə dəlillərin əqli, elmi, fitri kimi növlərini qəbul edirlər. Yəni Allahın varlığını sübut etmək üçün bizim gətirdiyimiz əqli, elmi və fitri dəlilləri dünyavi məsələlərdə qəbul edirlər. Artıq bu barədə dəfələrlə danışılıb ki, atəş havanı görmədən havanın varlığına inanır, mikrobu görmədən də mikrobun varlığına inanır və s. Hətta atəş bu məsələdə ziddiyyətə də düşə bilər və belə inkarçı bir insana deyə bilərik ki, Sənin məntiqinlə biz də sənin ağlını görə bilmirik. O zaman sən ağlısızsan. Bir çox hallarda yad planetlilər deyilən bir məfhumu öz gözüylə görmədən atlas onların varlığını inandır. Amma sağlam ağlın tələbinə əsasən bu qədər nizamlı, möhtəşəm gözəllikdə bir aləmin Allah tərəfindən yaradıldığını qəbul etmir və ziddiyyətlərin içində bətv gedirlər. Allahın varlığına dəlalet edən dəlillər 4 qismdir: fitri dəlillər, hissî dəlillər, şərîi dəlillər, elmi dəlillər. Söhbətimiz də elə bu istiqamətdə olacaqdır. Yəni hansı misallara gətirsək, hamısı bu 4 məsələdən kənara çıxmayacaqdır. 1-ci fitrət dəlili. Sağlam fitrət dəlil axtarmadan da Allahın varlığına şahidlik edir. Allaha inanmaq hər bir insanın fitrətində olan təbii hisslərdir. Sağlam ağıl bir çox ilahın deyil, yalnız bir ilahın olduğunu qəbul edir. Haqqın biz fitrət dedikdə İslam fitrətini qəsd edirik. Dedik ki, insanın fitrəti Allaha tanımağı, qəbul etməyə gərəkdir. Çünki sağlam fitrətlər Allahın varlığına şahidlik edir. İnsanın bunu görməməzdlikdən gəlməsi mümkün deyil. Bu yalnız insanın asi və Rəbbindən uzaq olması halında mümkün ola bilər. Əgər insanın fitrəti sağlam olarsa, o zaman Rəbbini tanıyacaq, qəbul edəcək. Özünün ona nə qədər ehtiyaclı olduğunu, müsibət və çətinlik zamanı ona yönəlməyin əhəmiyyətini dərk edəcək. Alimlər deyirlər ki, sağlam fitrət Allahın varlığına dəlalet etdiyi üçün yalnız fitrət pozulmuş insanlara Allah'ın varlığı için müxtəlif dəlillər arz oluna bilər. Amma bəzən Allahı inkar edən biri də özü bilmədən Allahı təsdiqləyir. İkincisi hissi dəlillər. Kainatda baş verən bütün hadisələr aydın bir şəkildə Allahın varlığına dəlalət edir. Bu hadisələrin ən mühümü Yaradılış hadisəsidir. Oğ baxımından ki Allah kainatdakı bütün varlıqları, ağacları, dənizləri, çayları, səmanı və s. yaratmışdır. Bu şeylərin təsadüfən yaranması və ya özü özünü yaratması imkansızdır. Əksinə bütün bunları yoxdan ictad edən, yoxdan yaradan vardır. Necə ki Quran-ı Kərimdə buyrulmuşdur: "Bəlkə onlar öz-özünə yaranıblar, yaxud onlar yaradanlardır, yoxsa onlar göyləri və yeri yaradıblar." Xeyr Onlar qəti, yəni inanmırlar. Tûr surəsi 35-36-cı ayə. Yer üzündə bitkilərdə, heyvanlar aləmində, səmadakı möhtəşəm yaradılış və sər nişanələr bütün bunlar uca yaradıcının olduğunu göstərir. Üçüncüsü şər'i dəlillər. Bəşər oğluna göndərilmiş bütün şəriətlər Allahın varlığına dəlalət edir. Həmsinin şəriətlər Allahın kamilliyinə, elminə, rəhmətinə və hikmətinə dəlalət edir. Bu qanunlar yalnız kamilliklə vəsf olunan bir varlıq tərəfindən ola bilər ki, o da uca olan Allahdır. Çünki uca yaradan öz yarattığı qullarına uyğun qanunlar qoymuşdur və bu qanunlarla 14 əsirdir dövlətlər idarə olunur. Hələ bizə doğma olan Osmanlı dövləti 600 ilə yaxın bu şəri qanunlarla xilafəti qurub ədalətlə idarə etmişdir. İnsanın həyatı üçün bütün qanunları mükəmməl formada yalnız və yalnız onu yaradan qoya bilər və şəri dəlillər də Allahın varlığına dəlalet edir. 4-cü dəlilər. Allahın varlığının sübutu üçün elmi dəlilləri günlərlə saysaq, yenə də az olar. Səmanın mükəmməl yaradılması, yerin yaradılması və gözəlləşdirilməsi, insanın yaşamı üçün suyun, havanın, günəşin və sair məxluqların yaradılması Yaradanın olmasının dəlilidir. Sadə ağıl bizə bunu deyir ki, hər bir yaradılanın mütləq şəkildə yaradanı olmalıdır və hər bir hadisənin də səbəbi vardır. Bu böyüklükdə kainatın özü özlündə yarandığı demək ən böyük ağlсызlıqdır. Ona görə də heç nə səbəbsiz baş vermir. Bu sağlam düşüncəli hər bir insanın qəbul etdiyi şeydir. Həyatın gedişatı bu həyatın başlanğıcının olduğunu göstərir və təbii ki, sona doğru da gedirik. İnsan bir şey düzəltse və onu öz başına buraxsa, o şeyə nəzarət olmazsa dağılıb gedər. Əgər bu hər hansı bir əşyada belədirsə, bəs kainat üçün nə deməliyik? Əlbəttə ki, bütün bu mükəmməl yaradılış idarə siz nəzarətsiz buraxarlarsa dağılıb gedər. Təbii ki, bütün bu bənzərsiz yaradılışın öz-özünə yarandığını demək idarəsiz olduğunu demək ağlızsızların sözüdür. Sağlam ağl bu böyük yaradılışın yaradanı olduğunu əlbəttə düşünməlidir. O da tək olan, aləmlərin Rəbb-i olan Allahdır.